Deməli bu gün ayın 22-sidir. Bakıdan həkimdən gəlirlər. Mənim maşınımdır. Deməli yol polisidir 680. Qanunsuz yerə saxlayıb həkimdə yubanmışam. MRT-yə getmişəm, aparatdan çıxmışam. Burada bütün kağızlar var. Polis əməkdaşı mənim həkimdə olmağımı nəzərə almır. Mənə 200 manat, 200 manat cərimə yazmağı. Mən tövsiyə edirəm ki, sənə 200 manat cərimə yazacağam. İndi mənim niyə cərimə? Mən həkimdə olmuşam, qardaş. Mən icazəsiz çıxmam. SMS-im var mənim, almışam. Vaxtı keçir. Var, vaxtı keçir. Qardaş, mən həkimdə olmuşam, aparat 4 saat yoxlayır məni. Lazımdır həkimlə əlaqə saxlayaq, danışın. Həkimlə əlaqə. Həkim hamısı var. Hamısı burdadır. Qardaş, burdadır. Çəkim var. Qəbzim var. Nə olsun? Mən həkimdə olmuşam, qardaş. Özümü təqdim elə kim oldunuz siz? Gəl yaxınlaş, mən inspektora gedək. Yazdır. Yox, açamı yazdırın. Orada qeyd olunur. Gəl.